Bugün ümumi təhsil müəssisələrində son zəng tədbirləri keçiriləcək. Nazirlər Kabineti yanında operativ qərargahın razılığı əsasında son zəng tədbiri müəyyən edilmiş qaydalara əməl edilməklə başlayacaq. İndi bizimlə birbaşa bağlantıda paytaxtdakı orta məktəblərin birində olan əməkdaşımız Ülkər Qasımqızı var və o bizə son zəngin hansı qaydalar əsasında keçirildiyi haqqında məlumatları çatdıracaq. Hər vaxtdan xeyir olsun Ülkər, buyur, söz səndədir. Xeyir olsun Rüstəm, sabahınız xeyir olsun. Həm sizi, həm də hal-hazırda ekran qarşısında əyləşib bizi izləyən tamaşaçılarımızı Bakı şəhəri 27 saylı tam orta məktəbdən salamlayıram. Nəhayət məktəblərimizdə bu görüntünün şahidi olduq. Çox gözəldir. Qeyd edim ki, bugün Azərbaycanın bütün məktəblərində son zəng tədbiri keçirilir. Bilirsiniz ki, ötən il bu tədbirlərin keçirilməsinə icazə verilmədi pandemiya ilə əlaqədar olaraq, amma bu yıl daha humanist addım atıldı. Məzunlar 11-ci sinifi bitirirlər və son zənglərini qeyd edirlər. Qeyd edim ki, bu ilki tədbir müəyyən çərçivələr daxilində keçirilir. Yəni, son zəng tədbirində yalnız gördüyünüz bu 11-lər iştirak edirlər. Birinci siniflərin iştirakına icazə verilməyib. Çünki sıxlıq olmamalıdır. Daha az insan iştirak eləməlidir. Qərar isə belədir. Hansı məktəblərdə 100 nəfərə qədər 11-ci sinif varsa, o məktəblərdə son zəng tədbiri bir dəfə 1 saat davam edir. Amma hansı məktəblərdə ki 11-cilərin sayı 100-dən artıqdır, o məktəblərdə son zəng tədbiri mərhələli şəkildə davam edəcək. Biz hal-hazırda 27 nömrəli tam orta məktəbdəyik. Qeyd edeyim ki, yanımda Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva da var. Mehriban xanım, xoş gördük sizi. Xoş gördük. Nəhayət ki, məktəblərimizdə bu görüntünün şahidi oluruq. Çox gözəl bir bayram əhvalı ruhiyyəsi var. Bilirsiniz ki, ötən illəri pandemiya səbəbindən bizim məzunlarımız bu gözəl tədbirdən məhrum oldular. Amma bu illəri çox humanist bir addım atıldı. Cənab Nazirin hədiyəsi oldu bizim məzunlara. Nazirlər Kabinetinə müraciət etdi və operativ qərargahdan icazə alındı. Və mən bugün Bakı məktəblərində tam orta təhsili bitirən 20.024 məzunu ürəkdən təbrik etmək istəyirəm. Onlara uğurlu gələcək arzulayıram. Və düşünürəm ki, bugün Azərbaycan elə bir yeni bir mərhələyə qədəm qoyub ki, quruculuq mərhələsinə qədəm qoyub ki, orada bizim məzunlarımızın əlbəttə ki, bir zəfər ilinin məzunu kimi gələcəkdə hər bir uğurda zəfər qazanacağına ümidlə, inamla onları yeni bir həyata yola salırıq. Mirman xanım, təşəkkür edirik sizə. Əlbəttə ki, hər kəsə maraqlıdır bizim məzunlarımız. Əsas onların fikrini öyrənək. Təbrik edirəm sizi, məzun olursunuz. Çox sağ olun. Baxın, ötən ilin məzunları son zəngdən, belə deyək, məhrum oldular. Amma sizin üçün bu şans yaradıldı. Bəli, anidən oldu bizə də əslində. Heç düşünmürdük ki, olacaq. Keçən il olmadığına görə pandemiya ilə əlaqədar. Amma həyəcanlıyıq. Duyğusalıq eyni zamanda. Məktəb, 11 illik məktəbimizi bitiririk. Normal olaraq biraz özümüzü pis hissəyirik. Amma eyni zamanda qürur hissəyirik ki, 11 illik məktəbimizi bitiririk. Hamıya uğurlar. Əslində bilmirdiniz ki, məzun gününüz keçiriləcək, keçirməyəcək, amma hamınız hazırlaşmışsınız. Bəli. Sevindiniz bu qərar veriləndə? Əlbəttə. Dostlar, məzun olmaq necə bir hissdir? Çox gözəl hissdir. Çox gözəl, sevinirsiniz? Bəli, bəli. Yəqin ki, son zəngin keçirilməsə daha çox sevinirsiniz. Niyə? Sinif yoldaşlarımla ayrı olur. Bu günü gözləyirdik. Aha. Çox sevinirik, bu günü gözləyirdik. Şükür olsun, yəni oldu son zəngimizdə. Sevinirik, xoşbəxtik, hazırlaşmışıq. Biraz da kədər var, amma lakin yəni sevinirik. Kövrəlmisən? Ola bilər. Ən azından. Niyə görə? Sinif yoldaşlarımızdan ayrı düşürük, ən azından. Yəni neçə ildir, 11 ildir bir yerdə oxumuşuq. Belə də adam istər-istəməz biraz da olsa pis olur. Amma ən azından son zənginiz qeyd olundu. Bəli, bəli, ona sevinirik. Rüstəm, vurguladığım kimi bu il birinci siniflər iştirak eləmirlər. Sadəcə olaraq 11-lər iştirak eləyirlər. Çünki onlar üçün məktəb həyatının son zəngi çalınır. Məndən hələlik bu qədər. Söz sizdədir. Çox sağ ol Ülkər. Ətraflı məlumata görə sənə təşəkkür edirəm.